Siz aziz gençler, müstakil Azerbaycan Respublikası'nın ne kadar çetinlikle başa geldiğini dert ederek, müstakil Azerbaycan Respublikası'nın geleceğini koruyup saklayacaksınız. Ben buna eminim. Salam uşaqlar, necəsiz? Salam, şükür, yaxşı yox, sən yaxşı olasan. Sevgi, səncə təhsil əyani formada daha yaxşıdır, yoxsa distant formada? Təbii ki, ənənəvi təhsil daha gözəldir. Tələbəlik illərinin, real şəkildə tədris almağın yerini heç nə verməz. Lakin bizdən asılı olmayan pandemiya səbəbilə əlaqədar olaraq, təhsil üçün ən doğru seçim distant formadır. Elə bilirdiniz ki, distant formada olduğu üçün biz bugün unudacağıq. Bizim üçün distant veya əyani fərqi yoxdur. Biz hər zaman birik. Güç birlikdədir, qüvvət birlikdədir, qələbə birlikdədir. Gələcək gənclərin, gənclər isə müəllimlərin əsəridir. Gələcəyin qurucuları olan gənclərimizin savadlı, mütəxəssis kadr olması üçün müəllimlərimizin əməyi böyükdür. Bunlara nail olmaq üçün isə əyani tədris forması müsbət təsir göstərir. Gördüyünüz kimi Gənclər Günü Azərbaycan Dövlət Pedagoji Universitetində, Fizika Fakültəsində və eyni zamanda Tələbə Şurası ailəsində təhsilin ənənəvi və yaxud da distant formada olmasından asılı olmayaraq hər zaman qeyd olunur. Gənclər Gününüz mübarək, əziz gənclərimiz. Gələcəyin ümid ışıqları, parıldayan çırağları bizim gənclərimizdir. Tam da ümumili lider Heydər Əliyevin dediyi kimi, gənclər müstəqil Azərbaycan Respublikasının nə qədər çətinliklə başa gəldiyini dərk edərək, müstəqil Azərbaycan Respublikasının gələcəyini qoruyub saxlayacaqlar. Mən buna əminəm.